قال الحكيم في محكم كتابه الكريم وإذ تأذن ربكم لئن شكرتم لأزيدنكم ولئن كفرتم إن عذابي لشديد صدق الله العلي العظيم پیغمبر آل پیغمبر صلوات شده اللهم صل Allahın salamı olsun siz möhtərəm məscid əhlinə, mömin və möminələrə, bizi izləyən, dinləyən hər kəsə. Allahdan diləyək, Allah bu cümə gününü ümməti İslam'a, bütün müsəlmanlara, bizlərə mübarək qərar versin inşallah. Allahdan diləyək, bu cümə gününün hörmətinə intizarında olduğumuz ağamızın sonuncu İmamımızın zuhurunda təcil eləsin. Amin. Bildiyimiz kimi, cümə Seyyidül Əyyamdır, günlərin ağasıdır. Hədislərdən məlumdur, həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən ruzili gün məhz bu gündür. Allahdan diləyək, Allah bu bərəkətli, ruzili, nurani günün ruhsindən, bərəkətindən, nurundan bizi binəsib eləməsin inşallah. Və o gündür ki, ayə və hədislərə istinad etdikdə yer üzəri haqsızlıq, ədalətsizlik, zülümlə idarə olunduğu və əhatə olunduğu bir dövrdə zamanda sonuncu xilaskarımızın gəlişi ilə zülmün aradan gedib haqqın, ədalətsizliyin aradan gedib ədalətin, fəsadın aradan gedərək sülhün, əmniyyətin bərqərar olan günüdür. Allahdan diləyək, Allah o günü görməyi və yaşamağı bizlərə nəsib eləsin inşallah. Keçən cümə iştirak edən əzizlərimiz bilirlər, biz keçən cümə şükür haqqında danışdıq və qeyd etdik ki, mövzu geniş olduğundan bir cümə xütbəsinə o lazımı ayə və hədisləri təbii ki, hamısını çatdırıb deyə bilmədiyimiz üçün ikinci cümə xütbəsində şükür mövzusunun davamı olaraq yenə şükür haqqında danışacaq. Və bugünkü söhbətimiz də məhz elə şükür haqqındadır. Qur'an-ı Kerimdən bu ayənin ətrafında ilə keçən dəfə də danışdıq ki, Allah buyurur, Leyin şəkərtum ləəzidənnəkum. Mənim sizə verdiyim neymətlərin şükürünü etmiş olsanız, mən artıraram. Və ləin kəfərtum, əgər verdiyim neymətlərin qarşılığında şükür etməsəniz, küfür etsəniz, mənə asi olsanız, verdiyim neymətlərin şükürünü etmədiyiniz halda, Allah buyurur, inna azabı ilə şədid. O zaman mənim əzabım sizi tutacaq və dözülməz əzaba hazır olun. Doğrudan da biz yaradılış aləminin ən dəyərli varlığı olduğumuzdan, şuurlu, düşüncəli, əqil sahibi olduğumuzdan, bunu cavanlı, qocalı, qadınlı, kişili, böyülü, kiçili hamımız bilirik ki, İnsana yaxşılıq edənə çox sağ ol demək insani borc və vəzifədir. Yəni, neymət verənə şükür eləmək, təşəkkür, çox sağ ol demək bizim insanlıq borcumuzdur, insani vəzifəmizdir. Və Allahın bizə verdiyi neymətlərin qarşılığında da Allaha şükür etmək bizim borcumuzdur və vəzifəmizdir. Biz keçən Cümə xütbəsində əsas üç məsələyə diqqət edək söylədik. Yəni, insanın Allah yanında istədiyi bəndə olması, daha da kamil bəndə olması üçün üç mərhələ var idi. Birinci mərhələ Allahın insana verdiyi nemətin qarşılığında insanın Allaha şükür etməsi. Allah hər nə vermiş olsa, o nemətin qarşılığında sən Allaha şükür etməlisən. Bu birinci mərhələ. İkinci mərhələ müsibət halında, qəm, qüssə, kədər baş verdikdə səbirli olmalısan və üçüncü mərhələ əgər günah və xəta etmiş olarsansa, o zaman istiğfar etməlisən. Yəni, Allahın verdiyi nemətin qarşılığında şükür edən olsan,
xəta və günah anında istiğfar edən olsan və qəm, müsibət, kədər anında səbirli ola bilmiş olsan, o zaman sən Allahın ən istədiyi bəndə olmuş olarsan. Amma bəzən görürsən, neymətin qarşılığında şükür edə bilirik, bəla və müsibət anında səbr edə bilirik, amma görürsən, günah anında istiğfar eləyə bilmirik, özümüzü saxlaya bilmirik. Bəzən görürsən, biri günah anında özünü qoruya bilir, neymətin qarşılığında şükür edə bilir, amma görürsən, bəla və müsibət anında səbr eləyə bilmir. O məlum şeytan, iblis istəyir, Allah tərəfindən sənə mənə çatanı əlimizdən alsın. Yəni, o ki, səbr eləyirsən, mükafat verilən ana yaxın, görürsən, vəsvəsə eləyir, naşkürlü eləyirsən, səbirsizli eləyirsən, dözümsüzlü eləyirsən, o mükafat ki, veriləcəkdir, əlindən verirsən. Və çalışmalıyıq, bu məsələdə diqqətli olaq və bu mənada diqqət ki, bir fərdi islahat var, bir ictimai islahat var. İnsan ictimai varlıq olduğu üçün ictimai islahatda da onun payı olmalıdır, onun əməyi olmalıdır. Yəni, mən düzəldim, ailəmi düzəltdim, daha öz işimi yerinə yetirdim, yox. Əgər özümü düzəltdim, ailəmi düzəltdimsə, qonşuma, kəndimə, qəsəbəmə, büsbütün çevrəmdə olan insanlara mən təsir etməliyəm. Allah Teala Quran-ı Kerimdə Mübarək Rəd Suresinin 11-ci ayəsində buyurur: "İnnallaha la yughayyiru ma biqawmin hatta yughayyiru ma bi anfusihim." Əgər bir qövm, bir tayfa, bir xalq, millət özünü dəyişməyənə qədər Allah onları dəyişməz. Yəni mən fərdi islahat aparım, deyim ki, artıq mən özüm əməl edirəm başqalarından mənə nə? Bu müsəlmanlıqdır, bu İslam'a yanaşımdır. Biz ictimai varlıq olduğumuz üçün özgənin halından da bizim halımıza təsir olmalıdır. Bilirsinizmi niyə? Bu ayədə Allah nə buyurur? İnnallaha la yughayyiru ma biqawmin hatta yughayyiru ma bi anfusihim. Əgər bir qövm, bir xalq, bir millət özünü dəyişməzsə, mən onu dəyişmərəm. Yəni, əgər sən bu xalqın, millətin, qövmün, kəndin, qəsəbənin içərisindəsənsə, əgər bəla gələcəksə, sən yan qalmayasın, kənarda qalmayasın. Təsəvvür edək, biz bir gəminin içərisindəyik. İndi burada 200-300 məsələn deyək toplanmışıq. Fərz eləyək, hamımız bir gəminin içərisindəyik. İndi mən özüm etmirəm deyə sakit oturum. İndi gəlin ədl vəl insaf, bir mərdanə danışaq. Kimliyindən asıl olmara. Bu təsəvvür eləyək gəminin içərisində. Əgər bir nəfər əlinə bir alət alaraq, bir vasitə ilə gəmini dəlik açır, deşir. İndi sən bir canə qalasdan ki, mən eləmirəm, o eləyir ondan mənə nə? Burada kimliyindən asıl olmaraq ona münasibət bəsləyəcək. Niyə? Çünki sən sonu görürsən. Əgər gəmidən dəlik açılsa, su gəmiyə dolaraq hamı məhvə. Nəticədə hamı həlak olacaq, məhv olacaq. Və onu gördüyündən artıq özüm edmirəm başqasından mənə nə demirsən. Niyə? Çünki orada öz fəlakət və ölümü görürsən deyə. Və cəmiyyət də bu cürdür. Əslində biz hamımız kəndimizdə, qəsəbəmizdə, xalq olaraq, millət olaraq ictimai varlıq olduğumuzdan, yəni mən məsələn özüm rüşvət almıram deyə başqası alır ondan mənə nə belə deməməliyəm. Əgər birini görürəmsə, onu da əmri bir məruf eləməliyəm. Yaxşılığa dəvət və pislikdən çəkindirməliyəm. Mən əgər ondan göz yumuramsa, ona göz yumub, onun etdiyi bəlalar, günahının nəticəsində bəla gələndə, mən onun günahına görə susmuşamsa, onun elə əzabı məni də tutacaq. Çünki mən ona bir əmri bir məruf, nəhiyəz münkər ünvanında bir söz demədim deyə. Mən deyil o günahda. Məsələn, iki nəfər görürəm qeybət eləyir. Mən də sakit qalmışam. Deyim ki, onlar eləyirdi, ondan mənə nə? Yox. Burada ayədə, Quran-ı Kerimdə, Ali İmran surəsində Allah nə buyurur? وَلْتَكُمْ مِنْكُمْ اُمَّتُنْ يَدْعُونَ اِلَى الْخَيْرِ وَيَعْمُرُونَ بِالْمَعْرُفِ Sizin aranızdan elə bir dəstə toplum insanlar olmalıdır ki, insanları yaxşılığa dəvət edib, onları pislikdən nə iləsin?
uzaqlaşdırsın. Əgər bu məsələdə mən elə özümü, öz himayəmdə olanı təkcə düşünmüş olsam, o zaman mən öz vəzifəmə baxmış olsam, məyər peyğəmbərlər öz və ailələrindən başqalarına demirdilərmi? Allahın dininin təbliği uğrunda hətta onlara əl qaldıranlar, ağız suylarını üzlərinə atanlar, dişlərini vurub quranlar, sənə məni onu etməyiblər. Məsum imamlarımıza baxsaq, ya peyğəmbərlərimizə Həzrəti Yusuf əleyhissalamın zindanda olması, İmam Musa Kazım əleyhissalamın 11 il zindanda olması, Allah zindanda olan qardaşlarımızın işlərinə fərəz versin inşallah. Məyər bunlar bizim üçün ibrət deyilmi? Yəni biz əgər bu məsələlərdə diqqətlə baxmış olsa, biz ictimai varlıq olduğumuz üçün əmr-i bi məruf nəhiyəz münkəri biz əlimizdə şuar tutmalıyıq. Əgər bu məsələdə sözümüz çatacaq, keçə biləcək insanlara təbliğ etməliyik, Allahın dinini onlara çatdırmalıyıq və əmin olaq, onların etdiyi günahlara əgər biz göz yummuş olsa, yəni insanların o etdiyi günahların qarşılığında Allah qəzəb edərək rəhmini kəsir onlara bəla yollayırdı, yəni səni ayırmayacaq, susmusansa, dinməmsənsə, danışmamsansa, yəni azından əgər deyə bilməmsənsə qəlbində bir etirazın olmalıdır. Yəni qəlb ki Allaha məxsusdur. İndi nə isə düşündün, dildə deyə bilmədin, əməldə göstərə bilmədin, amma azından o gördüklərinlə qəlbində barışma. Əgər barışsan bəladan sən də qurtara bilməyəcəksən, səni də tutacaq. Və bir olmuş hadisəni sizə danışam bu ayənin haqqında ki, İnna Allaha la yughayyiru ma biqawmin hatta yughayyiru ma bi anfusihim. Əgər bir xalq, bir millət özünü dəyişməsə, Allah onları nə edəməz, dəyişməz deyə. Həyatül Qulubda Allah rəhmət eləsin, müəllifi mərhum Əllamə Məclisi bu danışacağım hadisəni qeyd eləyir. O 124 min peyğəmbərin bildiyimiz kimi hamısının adı Quranda keçməyib. 25-i açıq-aşkar olaraq adla, ikisi işarə ilə haqqında danışılıb hədislərdə və bəziləri isə yəni müəyyən hadisələrlə xatırlanır və onlardan biri də Daniyal peyğəmbərdir ki, adı çəkilmir, amma ayədə buna aid olan hissədən söhbət gedir. Demək, Daniyal peyğəmbərin vaxtında bir gün bu Daniyal peyğəmbər cəmi ilə Antakya ərazisində olduğu qeyd edilir. Demək, cəmi ilə səyahətə çıxmaq istədikdə orada bir dəstə insanlar vardı. İndiki deyə kapitan o gəmini idarə edən kim ki nəzarət edirdi. Və Daniyal peyğəmbər cəmiyə minib istifadə etdiyinə görə onun qarşılığında ona çörək verdi. Çörək verdi, omuz olaraq, haqq olaraq. Həmin şəxs çörəyi alandan sonra, o ki, Allaha əqidəsi, dinə imanı olmadığından, çörəyi alır və söyləyir ki, bunu mən istəmirəm, bunu mənim üçün haqq olaraq mı verirsən və onu atır insanların ayağı altına. Və ayağı altına atdıqdan sonrasına və orada olanlar da susur. Yəni, heç kim bunun bu çörəyə ayaq altına atmağına da etiraz eləmir. Yəni, məsələn, düşünür ki, o elədi, ondan mənə nə? Çörəyi o atdı, mən atmadım, o aldı. Yəni, bu düşüncə bizi məhvə aparar. Bu məsələdə çox diqqətli olmalıyıq. O etdi, ondan mənə nə? Söhbəti müsəlman üçün deyil. İslam, ümməti peyğəmbər üçün bu deyil. Və əyəq altına atır və hər kəs susaraq, ona baxaraq qalırlar və fikir bildirmirlər və üstündən keçdikdə bunların bu əməlinə görə Allah həmin qövm üçün yağışı dayandıraraq quruluq və nəticədə qəhətsallıq, qıtlıq baş verir. Əgər su olmasa, bir təsəvvür elə su içməsin, məsələn, əkəriyə, heyvanat üçün su verməsin, insan ölümə məhkumdur. Bu günləri, məsələn, dünya alimləri, astronomlar
hansısa bir galaktikaya səyahət etdikdə orada canlının olub olmadığını bilmək üçün, yaşayışın olub olmadığını bilmək üçün ilk öncə orada su axtarırlar. Əgər su tapsalar, deməli su varsa həyat var, canlı var. Əgər su yoxdursa, həyatdan, canlılıqdan söz gedə bilməz. Allah buyurur, Və cəalna minəl ma'i kullə şey həy. Allah açıq-açıq Quranda buyurur ki, biz sudan hər şeyə həyat verdik, yaşam verdik. Görsən, insan yeməsə, körək yeməsə, ac olanda ölmə məhkum, amma su yemədikdə qalır, ölmür. Amma susuzluqdan insan daha tez ölür, bunu hamımız bilirik. Yəni, Allah insanı su ilə yaşadır və canı insana, həyatı insana su ilə verib deyə suyu qurudur. Hətta tarixdə var, Həyatül Qulubda mərhum Əllamə Məclisi yazır ki, bir hala gəldilər ki, hətta çaylar, kanallar, arxlar, quyuların suyu belə qurudu. Və o həddə gəldilər, çatdılar ki, qövm bir-birinin arasında. Demək, bir gün bir qadın bir qadına söylədi, artıq insanlar bir-birlərini qida olaraq yeyirdilər. Bir qadın bir qadına razılaşdılar ki, bugün sənin balanı, övladını kəsək, yeyək, sabah da mənim. Edirlər ikinci gün o xanımın övladı kəsilməlidir yemək üçün, o balasından keçə bilmir. Böyük mübahisələr və sonda Daniyal əleyhissalamın yanına gəlirlər və işin bu yerə çatdığını gördükdə Allahdan dua edir və Allah nemətini geri qaytarır. Yəni, nemətin qarşılığında küfr etmək, ona naşükür olmağın məyər bu keçmişdə olanlar bizə ibrət deyilmi? Amma burada olanların əksəriyyəti, indi bizim və bizim yaşda olanlar üçün bəlkə də uşaqlıq illərimizə düşür deyə az xatırlayırıq. Amma çörək üçün səhərdən gedib axşama qədər növbəyə dayananlar olub. Əgər bunu unudanlar varsa, pərdə arxası səhnələr şərikli çörəkdə bizim milli öz kinomuzda əks etdirilib. Məyər biz 25 il, 30 il bundan öncəkini unutduq mu? Bunu nədən qeyd edirik? Yəni, ata-babalarımız, analarımız, məsələn, mən bəzi dostlardan eşidirəm ki, səhər o başlanlıqdan hava alatoral olanda hələ tam açılmamış, deyir, gedib növbəyə dayanardıq, axşam üstünə, gün batana gücünən bir əl boyda bir tikə parça çörək evə gətirərdik və onu hissə-hissə bölərdik. Bunu gördüyümüz halda, bunu bildiyimiz halda heç rəvadır mı çörəkləri zibil qabına, zibil köşələrinə tullayaq? Bu başımıza gələn bəlalar və bunun heç düşünmədimmi ki, bir ehtimal da elə bunun nəticəsi olsun? Çörəyi əyəq altına atmaq, gedə-gedə, məsələn, maşının pəncərəsindən tullan, o bir maşın gəlsin, tapdasın, əzsin. Əgər Allah verdiyi neymətə biri edə, biri kənardan baxa, etiraz eləməyə, bəla gələndə sən də amanda qalmayacaqsan. Elə bəlanın içərisində sən də yanacaqsan. Odur ki, bu məsələ çox diqqət çəkməlidir. Və necə o bir çörəyin əyq altına atıldığına Allah ümmətə o həddə gətirdi ki, bir-birini yemələri, hətta ətlərini, balalarını qida kimi kəsib istifadə etmək, əgər Allah verdiyi neymətin insan qədrin bilməzsə, Allah o cür bəlalarla insanı, o keçmişdə olanlar bizim üçün ibrətdir deyə, biz onlardan nəticə çıxaraq deyə Allah bugünümüzə gətirib çatdırıb. Və bir mühüm məsələyə də toxunum, çox da vaxtınızı almayam və bunu da unutmayaq ki, əgər Allah verdiyi neymətin qarşılığında insan şükür etməzsə, naşükürlük eləyərsə, küfr eləyərsə, Allah bu üç bəladan birini o ümmətə yetirər. Mütləq dövrə üçü də olsun. Üçündən biri qaçılmaz və danılmazdır ki, o qövmə, o tafiyə, o xalqa, o millətə gələcək. Peyğəmbərimizin kəlamıdır. Öz dodaqlarından çıxan, ta sənədində bir şək şübhə olmayan bir kəlamıdır. Həzrət buyurur, əgər bir qövm Allahın əmirlərində süslü edə və verdiyi nemətlərin qarşılığında küfr edə, şükür eləməyə naşükür olalar. Allah bu üç bəladan birini olaraq
mürtəkib eləyəcək. Birincisi budur ki, o qövmə Sultan-ı Cair, Məlləm Yüsəllit aleyhim, Məlləm Yərhəm aleyhim, bir hakim, bir sultan yollayar, bir şah, padişah yollayar, onlara rəhm eləməz. Yəni, onlara rəhm eləməyən, onlara keçəcək eləməyən bir hakim yollayar. Birinci bəla bu olar. İkinci mümkündür ki, bir qövmə, bir tayfiyə bu bəla gəlsin, olmasın, bu olsun. İkincisi budur ki, onların qazancılarından bərəkəti çəkər. Qazanarsan, ortaya gələr, ərsiyə gələr, bir ay işləyirsən, zəhmət çəkirsən, amma səhər alarsan, axşama heç evə aparıb çıxarda bilməzsən. Məyər bugün ümmət, İslam, bütün insanlar bundan əziyyət çəkmirmi? Heç düşünmədinmi niyə bu belə olur? Bu hardan qaynaqlanır? Birinci bu olar ki, onlara rəhm eləməyən bir hakim yollayar. Onlara heç keçəcək eləməz. Nədən deyilir gözü yumma? Çünki bugün sən elə bilirsən, ona edir, sənə etmir. Özgəyə olur, sənə olmur. O özgəyə olan bir gün sənə də olacaq. Sən ona dinmədinsə, sənə də edəndə başqaları görüb dinməyəcək. Bu dünya bu cür hesab-kitab dünyasıdır. Hamısının hesab-kitabı var. Və burada ikinci mərhələ, onların qazancılarında bərəkət olmaz deyə əldə edərlər, qazanarlar, amma ortada bir şey olmaz. Üçüncüsü, Peyğəmbərimiz buyurur, əgər bunlar da olmasa, dünyadan imansız köçərlər. Bu ən ağırıdır. Yəni, onların hardasa tövbə ilə qaydışda mümkünatı var. Amma əgər insan Allahın ona verdiyi nimətlərin qarşılığında şükür etməzsə, يَخْرُجُونَ مِنَ الدُّنْيَا بِغَيْرِ اِيمَانٍ Dünyadan imansız köçərlər. Ta dünyadan da imansız köçdün, ta səlah, qurtuluş, nicat yoxdur. Bu üç bəladan düşüngülən səndə, məndə, bizdə hansı var? Çox ağırdır. Allah verdiyinin qarşılığında gərək biz şükür etməyi bacaraq. Çünki Allah bu neymətləri verirsə, düzdür, sənin, mənim ona şükür etməyimizə yaradanın ehtiyacı yoxdur. Amma biz yaradılmış varlıq olaraq, yaradanın bizə verdiyinin qarşılığında yaradana şükür etməyə bizim ehtiyacımız var. Bizim tərəqqiyə, inkişafa, təkamülə varmağımız üçün hər birimizin o şükrə ehtiyacımız var. Və bu məsələdə də unutmayaq ki, məlun şeytan həmişə mübarizə aparıb ki, bizi Allaha şükür etməkdən uzaqlaşdırsın. Baxın, ən böyük biz şükürlərimizdən biri Tanrımızın bizə verdiyi ata-anaların varlığı və onların bizə öyüd nəsihətlərinin qarşılığında etməliyik. Amma əxsuslar olsun, bəzən görürsən ki, ata-ana ki, Tanrı tərəfindən insana verilən ən böyük neymətlərdən biridir. Onun qarşılığında şükür, çox sağ ol demək əvəzinə insan bəzən hətta atanın, ananın belə hörmətini gətirmir. Bunu unutma. Dünyada hər nə qazanırsansa, atanın, ananın duasından keçər. Çalışkinən, sağda əlindən öpkinən, əyağından öpkinən, səsi heç vaxtı qaldırma. Çünki Allah tərəfindən sənə verilən ən böyük nimətlərdən biridir. Atanın, ananın duasını al. Allah rəhmət eləsin, böyük üstadları, alimləri, onlardan biri mərhum Şeyx Mürtəza və Şeyx Səduq Əlihir Rəhmənin halında yazırlar. Bunlar təşəyyü aləminin ən görkəmli alimləri olub. Yəni, onlara qədər məraci, müstəhid olmayıb. Yəni, hədis söyləyəlmişlər və ondan sonra ta gəlib üzübəri. Ən böyük Seyyid Mürtəza, Seyyid Rəzi və Şeyx Səduq Əleyhir Rəhmə anası dünyasını dəyişəndə yaşlı kişi idi. Çox yaşlanmışdı, özü də alim idi. Yaxınları bu çox ağlayırdı. Bu, alim olduğundan, hər kəsə təsəlli verdiyindən hamı məlum idi, kitabları, tələbələri. Yaxınlaşırlar ki, axsan ki, bunları bilirsən, Allahın əmridir, Allahın təqdirinə təslim, alimsən, özün böyük, dahi şəxsiyyə. Və sən niyə ağlayırsan?
O ağlaya ağlaya bir söz deyir. Deyir, mən elə bir neymət əlimdən getdiyini mən bilirəm. Və mənim bir xətam nöqsanım olanda mən məsum deyirəm ki, gəlib anama deyərdim ki, anam, məni dua ilə Allah bağışlasın. Və onunla mənim qəlbim hüzur tapardı, rahatlıq tapardı. Amma indi mən bir xəta nöqsan eləsəm, daha anam olmayacaq mən gəlib deyən məni dua ilə. Mən necə neyməti əlimdən vermişəm, onun üçün ağlayıram. Yəni, bu Allahın mənə ən böyük neyməti idi ki, mən anamın duası ilə toxdağlıq tapırdım. Mən öz elmimə, bu qədər tələbəmə, bu qədər kitablarıma yox, anamın bir sözünə mən toxdağlıq tapırdım. Və bu məsələdə çox mühüm məsələdir ki, ilahi neymətlərdən də doğrudan ata-ana və çalışağın həmişə atanın, ananın biz xeyir duasını alaq. Düzdür, ana o qədər ütufətli, o qədər mərhəmətli, o qədər şəfqətlidir ki, ananın duası balanı tutmaz. Niyə deyirlər tutmaz? Səbəbi var. Çünki ana balasını o qədər çox istəyir, dediyi o qarğış ki deyək, nifrin ki deyək, onu dilində deyər, onu qəlbindən heç vaxtı deməz. Məsələn, görürsən, uşaq anasını o qədər əsəbləşdirir, ta olmazın qalmazın sözünü deyir. Vurur, amma üstündən biraz keçən kimi gəlir, kövrəlir, ağlayır, bağırına basır. Uşaq da ha, başa düşməsə də dilində deyir, balam, məni bağışla, qızım, məni bağışla. O özün danlayır ki, mən Allah, mən niyə belə dedim, bu dilsizdir, çarəsizdir, vururam qabağımdan, qaça bilmir. Məsələn, gücü yox özünü müdafiə eləyə, əlim sınsın, qolum sınsın, dilim dal olsun və s. nələr, nələr. Yəni, ana dildən nifrin eləyər. Heç vaxtı qəlbdən eləməz deyə ananın nifrini balanı tutmaz. Amma çalışağın atalarımızın nifrininə tuş gəlməyək. Ata görürsən, anadan fərqli olaraq övladın vurmaz. Oğluna nifrin, qızına nifrin. Amma eləsə tutar. Eləsə əməli şəkildə mən neçəsinin şahidi olmuşam. Təqribən 3 il bundan öncə olardı bir nəfər yaşlı kişi, bir 60-a yaxın yaşı olardı, xanımı ilə gəlmişdi, qızının övladı olmurdu. Allah bütün övladı olmayanlara oğul qız fərq eləməz, gözəl pay verməklə onları sevindirsin inşallah. Hərə bir qapını ümid qapısı bilir, məscidi, Allah qapısı, evi ümid qapısı bilib gəlib məsləhət üçün gəlmişdi və soruşanda xanımı da yanında, o 60-a yaxın yaşı olan kişi ixtiyarsız başladı ağlamağa. Dedi, mən bilirəm niyə Allah vermir, amma dönə-dönə də üzr də istəyirəm, istiğfar diləyirəm, amma keçmir. Və özü danışdı, dedi, qızım qaçmışdı, bir neçə dəfə gəlmişdilər, razılıq verməmişdim və söyləmişdim ki, qızım, bax, geçsən atanı xar etmiş olarsın. İndi atadır da hərənin bir düşüncəsi, bir fikri var övladı haqqında. Dəfələrlə demişdim, amma mənə məhəl fikir verməyərək ki, qaçmışdı. Özümdən ixtiyarsız dilimə gəldi ki, balamı qabama qoyub dəfələrlə izah eləmişdim, demişdim, başa salmışdım. Amma mənə hörmətsizlik eləyib, qoşulub qaçdığına görə, qəlbimdən bir nifrin elədim, dedim Allah, bu ki mənə belə hörmətsizlik elədi, bunu heç vaxtı övlad tərəfindən sevindirmə. Deyir, 7 ildir getmədiyimiz qapı qalmır, həkim qalmır, heç bir söz də demirlər, amma balamın da balası olmur, hər baxanda cigərim para-para, qəlbim para-para olur ki, Allah, kaş dilim lal olaydı, mən necə rəva bildim balama bu sözü dedim. Yəni, atanın bir duası görərsən, balada əməli şəkildə öz təsirin qoyar. Ona görə ata-ana, mövzu ki, şükür mövzusudur deyə, ata-ana Tanrı tərəfindən bizə verilən ən böyük ilahi neymətlərdən biridir. Çalışağın o neymətin şükürünü layiqincə edək. Atanın ənanın əyağına düşək, əlindən öpək, ayağından öpək. Qo o qəlbən bir dildə həmişə səni dua eləsin. Qazancın, uğurun, bərəkətin, ruzun elə atanın, ananın dilindədir. Ona görə Allah verdiyi neymətlərin mövzumuz ki, şükür mövzusudur deyə
ata ana da nimətdir. Onun şükrünü layiqincə icra edək deyə mən bu mövzuya toxundum. Allahdan diləyək, Allah verdiyi nimətlərin qarşılığında ona layiqincə şükür etməyi bizə nəsib eləsin. Allahdan diləyək, dilimizi Allaha zikr edib və onun verdiyi nimətlərin qarşılığında həmişə şükür edən bəndələrindən qərar versin. Allahdan diləyək, Allah bizi şükürlü və səbirli bəndələrdən qərar versin. O üç hal ki var idi, verdiyi nimətlərin qarşılığında şükür, müsibət, qəm, qüssə anında səbr və xəta, nöqsan, günah anında istiğfar ki etmək, Allah hər o üç halda bizi o üç halın qarşılığında lazımı olacaq, edəcək əməllərin sahiblərindən qərar versin. Allah bizi bir-birimizə mehriban eləsin. Qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar eləsin. Allahdan diləyək, Allah bizə hər zaman Quran, Əhl-i Beyt kəlamı eşitməyi nəsib eləsin. Övladı olmayanlara, övlad arzusunda, həsrətində, intizarında olanlara övladı salihin nəsib eləsin. Məriz o mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələr, olar ki, həkimlərdən ümidini üzüb, dualara, Allaha ümid bağlamış, Allah o xəstələrimizə şifayı acil kəramət eləsin. Ağamız İmam-ı Zaman əleyhissalamın zuhurunda təcil eləsin. Vətənimizin keşiyində qulluğunda duran o cavan qardaşlarımızı, balalarımızı yerin göyün afat-ı bəlasından amanda saxlasın. Muhammed o Ali Muhammedə 3 Ucalı Muhammedi sələvat zikr edir. والقرآن الحكيم إنك لمن المرسلين على صراط مستقيم تنزيل العزيز الرحيم لتنذر قوما ما أنذر آباؤهم فهم غافلون لقد حق القول على أكثرهم فهم لا يؤمنون إنا جعلنا في أعناقهم أغلالا فهي إلى الأذقان فهم مقمحون وجعلنا من بين أيديهم سدا ومن خلفهم سدا فأغشيناهم فهم لا يبصرون وسواء عليهم أأنذرتهم أم لم تنذرهم لا يؤمنون إنما تنذر من اتبع الذكر وخشي الرحمن بالغيب فبشره بمغفرة وأجر كريم إنا نحن نحيي الموتى ونكتب ما قدموا وآثارهم وكل شيء أحصيناه في إمام مبين واضرب لهم مثلا أصحاب القرية إذ جاءها المرسلون
اِذْ اَرْسَلْنَا اِلَيْهِمُ اثْنَيْنِ فَكَذَّبُوهُمَا فَعَزَّزْنَا بِثَالِثٍ فَقَالُوا اِنَّا اِلَيْكُمْ مُرْسَلُونَ قَالُوا مَا اَنْتُمْ اِلَّا بَشَرٌ مِثْلُنَا وَمَا اَنْزَلَ الرَّحْمَنُ مِنْ شَيْءٍ اِنْ اَنْتُمْ اِلَّا تَكْذِبُونَ قَالُوا رَبُّنَا يَعْلَمُ اِنَّا اِلَيْكُمْ لَمُرْسَلُونَ وَمَا عَلَيْنَا اِلَّا الْبَلَاغُ الْمُبِينَ قَالُوا اِنَّا تَطَيَّرْنَا بِكُمْ لَئِنْ لَمْ تَنْتَهُوا لَنَرْجُمَنَّكُمْ وَلَيَمَسَّنَّكُمْ مِنَّا عَذَابٌ أَلِيمٌ قَالُوا طَائِرُكُمْ مَعَكُمْ أَإِنْ ذُكِّرْتُمْ بَلْ أَنْتُمْ قَوْمٌ مُسْرِفُونَ وَجَاءَ مِنْ أَقْصَى الْمَدِينَةِ رَجُلٌ يَسْعَى قَالَ يَا قَوْمِ اتَّبِعُوا الْمُرْسَلِينَ اتَّبِعُوا مَنْ لَا يَسْأَلُكُمْ أَجْرًا وَهُمْ مُهْتَدُونَ